yaratdı. Müslüm adlı şəxs baş leytenant inspektor döyərək məcburi olaraq məni şöybə aparıb. Dövlət yol polisinin rəisi Qafur Verdiyev dəfələrlə mənə zəng vuraraq, mənə hədə qorxu gələrək məni təhdid edir. Kanalımıza müraciət edən Ağcabəd rayon sakini Mübariz Əhmədov deyir ki, Ağcabəd rayon yol patrol xidmətinin rəisi Qafur Verdiyev qanunsuz olaraq onu saxlayaraq cərimə yazdığını, daha sonra isə inspektor Müslüm adlı polis əməkdaşının onu döyərək polis bölməsinə aparıb. Bununla əlaqədar vətəndaş nazir Vilayət Eyvazov və aidiyyatı qurumlara müraciət etdikdən sonra Qafur Verdiyevin onu təhdid etdiyini bildirir. Şikayətçi üzünü Daxili İşlər naziri Vilayət Eyvazova tutaraq ona köməklik edilməsini və onun təhlükəsizliyinin təmin edilməsini xahiş edir. Mən Əhmədov Mübariz Şükürov. Buradan müraciətin cənab nazirimiz Vilayət Eyvazovadır. Bildirmək istəyirəm ki, cənab nazir Ağcabədi rayon dövlət yol polisinin rəisi Qafur Verdiyev mənim maşinimi qanunsuz olaraq saxladıb və mənə cərimə yazıb. Məni yaddı, Müslüm adlı şəxs baş leytenant inspektor döyərək məcburi olaraq məni şöybə aparıb. Bununla bağlı mən dəfələrlə cənab nazir sizə baş dövlət yol polisinə dəfələrlə müraciət etmişəm. Mənim etdiyim şikayətin əsasən etdiyim üçün Ağcabədi rayonun Dövlət yol polisinin rəisi Qafur Verdiyev dəfələrlə mənə zəng vuraraq, mənə hədə qorxu gələrək məni təhdid edir. Niyə şikayət edirsiniz? Əgər şikayətinizi geri götürməsəniz, gələcəkdə sizin üçün bu ağır başa gələcək. Bugün səhər-səhər saatlarında Ağcabədi rayonunda özünü polis əməkdaşı kimi təqdim edən Rəsul adlı şəxs zəng vuraraq mənə hədə qorxu gələrək şöybəyə dəvət edir. Çünki getdiyim halda dərhal mənə 10 sutka, 15 sutka nəyəsə həbsindən hədələyirlər. Əgər mən hansısa mənim həyatım təhlükə altındadır, cənab nazir sizdən xahiş edirəm. Bunun üçün mənə köməkdarlıq edəsiniz, mənim bu həyatım təhlükə altında olmaq üçün mənə köməkdarlıq etmənizi çox xahiş edərdim sizdən.